Buyurur, ey insanlar, Allah ayı sizə tərəf gəlir. Özü ilə bərəkət, rəhmət və bağışlanma gətirir. Ramazan ayı fürsətdir. Ramazan ayının özəlliyi budur ki, Ramazan ayı sənə ən ibtidai yemək, içmək qədər zəruri bir şeyi sənə deyib bundan çəkin. Nə işi var Allahın? Sən bugün yedin nə olacaqdı, yemədin nə olacaqdı? Allah ki deyir, bilir ki, günah sənə zərbə vurur, məşq elətdirir sənə ki, bununla öyrəş bir ay, bununla öyrəş, sonra yavaş-yavaş tərk eləmək gücün çoxalsın, sən tək günah eləmə. Mən bu ehkamı fikirləşmişəm ki, sən tək günah eləməyəsən. Bir ay məşq elə, bəlkə ömrü boyu eləmədin.